yeni təyin olunan nazirlər və məmurlar bir çox hallarda əksəriyyəti haqqında bunu demək olar ki, ölkədəki ictimai, siyasi proseslərə və nəzarət etdikləri sahələrə aktiv müdaxilə edə bilmirlər. Bugün icra başçıları olmayan rayonlarda insanlar daha rahat nəfəs ala bilirlər. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Ədalət Partiyasının sədr müavini Mütəllim Rəhimli deyib. Rəhimli icra başçılarının kiçik diktatorlara çevrildiyini bildirib. Vətəndaşlar bir tərəfdən Bakının təzyiqi altındadırsa, ikinci bir tərəfdən rayonun xırda diktatorlarının təzyiqləri altında yaşamaq məcburiyyətindədirlər deyə Mütəllim Rəhimli əlavə edib. Son zamanlar siz de yakın Azerbaycan cemiyetine fikir verirsiniz. Çok pesimist bir ehval oraya hüküm sürmektedir. İnsanların demiyorlar ki, geleceği ümitleri bitmektedir. Sosyal problemler insanları her taraftan sıkmaktadır. Eğer bundan evvel problemler bir istiqamətdən gelirdiyse, indi her taraflı gelmektedir. Bir taraftan hükümet kıymetleri artırır, diğer taraftan təbii bahalaşma gelir. Üçüncü bir taraftan xəstəliklər gelir. Dördüncü bir taraftan bu xəstəliklərlə qarşı mübarizədə istifadə olunan dərmanları keyfiyyətsizdir. Onu ölkəyə gətirən şirkətlər, bayaq qeyd elədiyimiz kimi də bu dərmanların içərisində müəyyən elementləri çıxarır. Onlar öz effektini vermir. Yəni insanlar bir növ taleyin ümidinə bırakılır. Yeni təyin olunan nazirlər və məmurlar bir çox hallarda əksəriyyəti haqqında bunu demək olar ki, ölkədəki İctimai, siyasi proseslərə və nəzarət etdikləri sahələrə aktiv müdaxilə edə bilmirlər. Reallığı dəyərləndirə bilmirlər. Bu da insanlarda gələcəyə inamsızlığı artırır və hakimiyyətə qarşı inamsızlığı artırır. Azərbaycan xalqı ilə hakimiyyət arasında o pərdə getdikcə qalınlaşmaqdadır və sıravı vətəndaş artıq dərk etməkdədir ki, onun problemini hakimiyyət məmurları həll edə bilməz. Biz cəmiyyətdə daha çox oluruq və bu müşahidələrə aparırıq. Bugün Azərbaycanda, indi bu yaxınlarda bir neçə rayonda icra başçısı təyin olundu, amma yenə də bir neçə rayonda icra başçısı yox. Və müşahidə edirik, icra başçısı olmayan rayon, rayonda yaşayan vətəndaşlar daha azad nəfəs alırlar. Bir növ İcra başçıları bugün rayonlarda bir kiçik diktatora çevrildiler. Vətəndaşlar bir tərəfdən Bakının təzyiqləri altında kalır, ikinci bir tərəfdən rayonun xırda diktatorlarının təzyiqi altında yaşamaq məcburiyyətindədir. Ona görə də bəzən bu inzibati vəzifələrin ləğvi vətəndaşlara azad nəfəs almağa imkan verir. Onlar daha müstəqil, azad fəaliyyət göstərmək istəyirlər. Və təbii ki, azadlıqlar hər zaman məhdudlaşır. Bu, istər media sahəsində olsun, sosial şəbəkələrdə olsun, insanlar danışarkən, yazarkən, özlərinin fikirlərini əvvəlcədən qayçılayırlar. Və bu da özünü qoruma instinktindən qaynaqlanır. Çünki göz çıxan qardaşı qabaqdadır və onlar da istənilən zaman bu təzyiq altına düşə bilərlər. Və ikinci bir tərəfdən də insanlar bir çox halda içərdən acıyaraq, kənarda baş verən, hakimiyyətə qarşı xarici ölkələrdə baş verən dirənişləri, nümayişləri, silahlı qarşı durmalara belə rəğbət bildirirlər. İstər Qazaxıstanda olsun, istər Ermənistanda olsun, istər Gürcüstanda olsun, istər digər ölkələrdə olsun, bu cür davranışlara qarşı hətta müsbət reaksiyalarını bildirirlər. Bu, Azərbaycan xalqının içərisində yatan narazılığı ifadə edə bilməməsidir və bu narazılıqdan doğan digərlərinə rəğbətin ifadəsidir. Və bunu da çox istəyərdik ki, Azərbaycan hakimiyyəti bilsin. Yəni, xalqın içərisində bu qədər narazılığın boğulması gələcəkdə böyük partlayışa səbəb olar.